Salam, hər kəsə salamlar, vaxtınız xeyir olsun. Dövlətimiz və xalqımız Allah təala hər birinə də can sağlığı versin. Bu günləri Mart ayının 8-i Şəkilləmat bayramıdır. Xanımlarımıza Şəkilləmat bayramıdır. Bütün xanımlarımızı başda Azərbaycanımızın birinci xanımı olan mehriban Əliyeva olmaqla bütün Azərbaycan xanımlarımızı, bütün dünyada yaşayan analarımızı, bacılarımızı, türk xanımlarımızı hər birinin Şəkilləmat bayramını təbrik edirəm. Allah təala hər birinə də can sağlığı versin. Başınızdan bir tük əks olmasın. Canınız sağ olsun. Peygəmbərimizdə buluş cənnət analar ayağaltanlardır. O anaların ayağının altında cənnət olar ki, o həyət yoldaşlarını, övladlarını, qadrını, qiymətini bilsin. Cəmiyyətə, dövlətə, xalqa dəyəri olan, faydalı olan bir analar olsun. Yəni ulla olmursa o ananın ayağında cənnət olmamış. Birinci növbədə həyət yoldaşlarının qadrını bilsin, övladlarının qadrını bilsin. Və mart ayı çox dəyərli aydır, martay, bildiyiniz kimi çərşənbələr ay aylarıdır qarşıdan Novruz bayramları gəlir və oruçduğa gəlir bizimki insanlar bütün bəndələr Allahın qabsinə bağışlanmağa giriş. Allah dollara bağışlayacaq günahlarını. Oruçduğa gəlir və mən üzümə tuturam bütün bayramlarımızı. bütün insanlarımı təbrik edirəm. Üzümə tuturam bütün dünyada müharibə ilə ölkələrə, Avropa ölkələrinə demək istəyirəm ki, Allahdan qorxun. Ən azı qarşıdan oruçduğa gəlin. Allahdan qorxun. Müharibələri son qoyun. Vallah Allah sizi cətanı da belə bilər. İnsanların dincə halını qırmayın. Mənim tövsiyəm budur. Sağ olun, var olun, Allah sizi sağalsın.